Artıq Ermənistan Azərbaycana dəymiş ziyanı ödəməyə başlayıb. Bunu təsdiqləmək üçün üçtərəfli bəyanata baxmaq kifayətdir. Bunu Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin üzvü Nizami Səfərov müharibə və soyqırım cinayətləri beynəlxalq hüquq kontekstində adlı dərmi masada çıxış edərkən deyib. Ermənistanın Azərbaycan Respublikası ərazisindən öz qoşunlarının çıxarılması dəymiş ziyanın ödənilməsi restitusiyadır. Yəni, bu ziyan dəyməkdən öncə mövcud olan vəziyyətin bərpası bunu təsdiq eləmək üçün BMT-nin Beynəlxalq Hüquq Komissiyası tərəfindən 2001-ci ildə birinci oxunuşda qəbul edilmiş beynəlxalq hüquqa zid əməllərə görə dövlətlərin məsuliyyəti haqqında maddələr layihəsinə müraciət etmək kifayətdir. Bu sənədə dəfələrlə BMT-nin məhkəməsi, Avropa İnsan Hüquqları Məhkəməsi, digər beynəlxalq məhkəmə orqanları müraciət edir. Və həmin sənəddə dəymiş ziyanın ödənilməsinin 3 forması var. Birinci, restitusiya, yəni dəymiş ziyandan öncə mövcud olan vəziyyətin bərpası. İkincisi, kompensasiya, yəni bu maliyyə sanksiyalarından bağlıdır. Maliyyə cəhətdən ödənişlərlə bağlıdır. Üçüncüsü, satisfaksiya, yəni beynəlxalq hüquqa zid əmələ görə əmələ yol vermiş dövlətin üzr istəməsidir. Artıq Ermənistan dəymiş ziyanın ödənilməsinin birinci formasını həyata keçirmişdir. Bu restitusiyadır. Yəni Ermənistanın işğalçı silahlı qüvvələri Azərbaycan Respublikası ərazisindən çəkilirlər və artıq Ermənistan dəymiş ziyanı ödəyir. Beynəlxalq hüququ müstəvidə. Bu məsələyə yanaşma məhz bu cürdür. İkinci bir məsələ kompensasiya məsələsidir. Mən qeyd etdim bununla bağlı dövlətimiz zəruri addımlar atır və şübhəsiz ki, bu ziyan hesablanandan sonra bizim bir sıra imkanlarımız var ki, beynəlxalq hüququ müstəvidə bu məsələni həll edək. Millət vəkili onu da vurğulayıb ki, Ermənistan iştirakçısı olduğu konvensiyaların şərtlərini və tələblərini pozmaqla beynəlxalq hüquqa məsuliyyətsiz yanaşır.